Sabahınız hayır olsun. Aziz ve değerli hayatımızda özel yeri olan güzel izleyicilerimiz, her birinizi hoş gördük. Böyle her yeni gün yeni bir başlangıcı ve yeni bir başlangıcın güzel alınması ise tabii ki özümüzden asılıdır. Bugün her şey güzel olacak, müstesna olacak. Sevgimiz bütöv olacak. Niye? Çünkü sizinleyiz. Böyle bugün de değişmez ünvanımızdayız. Stüdyoda Hurahman Aydın kızıdır. Doğma kanalımızda sabah verilişindeyiz. Bu sabah da her zaman olduğu gibi sizinleyiz. Efirimiz canlıdır ve bizi seve seve izleyenler, Allah her birinizi korusun. İnşallah deyirəm, xətadan, beladan hifz olunun. Hiçbirinize xəstəlik olmasın. Eğer varsa tez bir zamanda bu xəstəlikləri aradan qaldıraq. Sevinək, sevək, gülək ve günümüzə xoş ovqatla başlayaq. İnanın, əhvalımız necə olursa, həqiqətən də özünüzdə sınayın. Elə gün ərzində də bax o cür də günümüzü bitirəcəyik. Ona görə də bir balaca ola bilər əhvalınızda, yəni halsızlıq varsa, gərginsinizsə, güzgü ilə bir terapiya edirsiniz. Özünüz özünüzə baxırsınız, deyirsiniz mən çox gözələm, çox xoşbəxtəm və inanın həqiqətən də elə gözəl və xoşbəxt görünəcəksiniz, olacaqsınız. Bələzlərimiz bu gün də arzu edirəm ki, həyat eşqiniz, amalınız, əqidəniz heç bir vədə sönməsin. Hər zaman ürəyinizdə, ətrafınızda sizi sevənlərlə bərabər olasınız. İnşallah deyirəm və inanıram ki, bu gözəl duaya hər kəs evdə amin deyir. Amin deyək, gözəl duamızla, xoş niyyətimizlə proqramımızı başladıq. Bəli, inanıram ki, bizi izləyənlər deyirlər, görəsən bugün mövzumuz nə olacaq? Bugün qonaqlarımız kim olacaq? Əlbəttə, səbirsizliklə gözləyirsiniz. Odur ki, mən də elə vaxt da itirmədən bugünkü mövzumuzla bağlı bir açıqlama verəcəm. WhatsApp nömrəmiz var. Qısaca da olsa fikirlərinizi yaza bilərsiniz. Təbii ki, biz efirdə səsləndirəcəyik. Bugünkü mövzumuz studiyamıza dəvət etdiyim insanlarımız, yəni poeziya insanları olduğuna görə elə poeziyadan da aşacağıq. Sözdən, musiqidən. Təbii ki, musiqi ilə söz bir-birinə vəhdətdir. Deyir, söz var, gəlib keçir, söz var, dəlib keçir. Musiqi var, insanın ruhunu silkələyir. Elə bugün də bax bu haqda danışacağıq. Odur ki, diqqətiniz bizdə olsun. Düzdür, təbii ki, müəyyən suallarımız da olacaq dəyərli insanlarımızla. Həm söhbət olaraq həmin o suallarımızı da cavablandıracağıq. Odur ki, əzlərimiz, mən vaxt itirmədən qonaqlarımızı da təqdim edirəm. Düzdür, təqdimata ehtiyacları olmasa da, amma tanış olacağıq. Bugün studiyamıza dəvət etdiyimiz qonağımız şair, publisist, tərcüməçi, müəllimə, filoloq Arzu Hidayət qızıdır. Xoş gəlmişsiniz Arzu xanım, sabahınız xeyir olsun. Tamaşaçılarımıza salamlayaq səhər-səhər. Vəziyyətdən istifadə edərək xalqımı, yəni efir vasitəsilə salamlamaq istəyirəm. Hər kəsə sabah xeyir olsun. Hər sabahımız, bizim bugünkü sabahımız çox xeyirli açıldı, belə deyim. Hər kəsə arzu edirəm ki, hər səhər, səhər insanda elə bir ovqat yaradır ki, bilirsiniz, səhəri necə açırsansa, elə bil həmin gün o cür keçir, insanın həmin günü o cür keçir. Bəli. Bizim səhərimiz çox gözəl alındı, çox gözəl verilişə dəvət aldıq. Çox təşəkkür edirəm, yəni məni bura dəvət etdiyinə görə, Xuraman xanıma, Nəcibə xanıma səbəb olduğuna görə vəziyyətdən bir də istifadə edib, təbii ki, xalqımı, bu yaxınlarda qazandığımız qələbə münasibəti ilə ürəkdən təbrik edirəm. Çox gözlədik, amma nəticəsi çox gözəl oldu. Mən hər zaman buna inanmışam. Hər zaman inanmışam ki, inanırdım ki, biz mütləq qələbə çalacağıq. İnanın ki, mənə hər zaman belə bir söz deyəndə, hətta haradasa bəlkə də dinləyənlər inanmazlar, amma mən hər zaman ümid edib, hətta bilirsiniz, bir iki ay, üç ay, iki ay deyil, bir dörd ay yaxın bundan qabaq, sosial şəbəkədə belə bir gün səhər oyandım, çox niskilli. Sosial şəbəkədə belə bir söz paylaşmışdım ki, ilahi görəsən, mən doğrudan mı bu Qarabağın, düzdür, onda uşaq idik biz, yəni körpə idik, məktəb şagirdi, məktəbdə oxuyurdu, amma
yazmışdım ki, görəsən doğrudan mı yəni Qarabağ alınmadan, Qarabağın alınmasını görmədən yəni mən bu dünyadan köçüb gedəcəm, amma inansınız onda sağlıma gəlməzdi ki. Biz bu sevinci yaşayacağıq. Təşəkkür edirəm. Təşəkkür edirəm. Allah bütün arzularımızı çin eləsin, bəli, bizim igidlərimizi qorusun, vətənpərvər oğullarımızı qorusun, ali baş komandanımızı qorusun ki, bax bizə bu sevinci, tamam, bu zəfəri yaşatdığı üçün. Və növbəti qonağımız isə şair, publisist, yazıcı Nəcibə xanım İlkin, gözəl şairəmiz. Hər zaman proqramlarımızda şeirlərini sevə-sevə dinlədiyimiz şairəmiz, xoş gəlmisiniz. Çox sağ olun, Rana xanım. Mən də bütün izləyicilərimizi salamlayıram. Başda sizin rəhbəri olmaqla, sizin bütün verilişinizin işçilərini salamlayıram. Və hər zaman olduğu kimi Xuraman xanımın xüsusi zövq alıram, xüsusi enerji alıram. O gözəl enerji ilə də bax, bu verilişə başlayanda həqiqətən də günümüzün xoş keçməsinə tam əminliklə yanaşıram. Və mən də bütün Arzu xanım dediyi kimi bütün xalqımı təbrik edirəm. Qələbə münasibəti ilə və xalqımıza hər zaman firavan, əmin-amanlıq və gözəl günlər arzulayıram. Arzu edirəm ki, hər zaman bax belə gülə-gülə səhərimizi açıb, gülə-gülə də axşamımıza doğru gedək. İnşallah. Allahın verdiyi bu gözəl ömrü xoş və mənalı yaşayaq və növbəti ifaçımız, musiqili qonağımız, gənc olmasına baxmayaraq tez bir zamanda hər bir tamaşaçımızın, hər birimizin sevimlisinə çevrilən muğam elə bir səsdir ki, muğam elə bir sənətdir ki, yəni bu bizim tariximizdir. Tariximizdən bugünə qədər qalan, xalqımıza qalan bir əmanətdir. O əmanətimizi isə gənclərimiz hər zaman qoruyur. Nəinki biz, hətta bizdən sonra gələn nəsillər də belə gözəl ifaçılarla fəxr edəcək. Hansı ki bizim studiyamıza dəvət etmişik. Televiziya muğam müsabiqəsinin qalibi Könül xanım Xəlilzadə studiyamızdadır. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Sabahınız xeyir, Xuraman xanım. Yenə sizə çox təşəkkür edirəm ki, məni tez-tez dəvət edirsiniz verilişlərinizə. Yəni çox sağ olun. Bəli, biz də sizə təşəkkür edirik. Sağ olsun bizim verilişimizin, yəni bütün verilişlərimizin baş prodüseri Alim Nəboğlu ki, bax sizin kimi gözəlləri, gəncləri, istedadlıları həm özümüz tanıyırıq, həm də tanıdırıq. Əlbəttə ki, biz də sevinirik ki, sizin kimi gözəl gənclərimiz var, istedadlı gənclərimiz var. Odur ki, elə vaxt itirmədən, inanıram ki, biz izləyənlərimiz çox səbirsizlə gözləyirlər ki, səhər-səhər Könül xanımdan bir ifa gəlsin.
Səhər səhər belə gözəl, pozitiv ifa ilə proqramımıza rəng qatdınız. Könül xanım, həqiqətən də inanın ki, biz verilişə başlamışıq, o qədər xoş sözlər yazıblar. Mən elə yeri gəlmişkən, tamaşaçılarımıza çox sağ ol deyirik ki, bizi səhər səhər bax belə izlədiyinizə görə, Allah sizi qorusun, hər zaman bax belə sevin, sevilin, bir-birinizə xoş sözləri deyin. İnanın, həyatda bir insan bir insana xoş söz deyərkən özünü necə xoşbəxt hiss edir, onu yalnız o xoş sözü deyənlər, savab işlər görənlər, əməli salih olan insanlar, bəsirətinin gözü gözəl olan insanlar daha çox bilirlər. Minnətdaram gözəl sözlərinizə görə, əziz izləyicilərimiz. Və bugünkü çox gözəl bir mövzu ətrafında söhbət edəcəyik. Təbii ki, bizim müəyyən suallarımız da olacaq. Və Nəcibə xanım, Arzu xanım bizim yazıçılarımızdır, yazarlarımızdır. Biz bugün həm musiqidən danışacağıq, həm də poeziya söykənəcəyik, elə deyilmi? Və bugün də söz və musiqidən danışacaq. Bilirsiniz necədir? Həqiqətən də mən müğənnilərimizə, Könül xanım, indi yəqin ki, siz də mənim fikirlərimə razı olarsınız ki, müğənni mahnı seçərkən birinci onun musiqidən öncə sözə fikir verir. Yəni mən o sözü bəzən düz insanlarımız var ki, onların öz yaşantıları olur. Onu o qədər ürəkdən ifa edir. Sanki bir an obraza girir, yaşayır o sözlərdə yazılan mətni. Amma elə insanlar da var ki, məsələn sözə fikir vermir, musiqi, aha ritm tutdum. Hə çox gözəldir. Bunu mənim yəni özümə uyğundur. Və mənim üçün bir şey maraqlıdır. Siz mahnı seçərkən mikrofon zəhmət olmasa, yəni istədiyiniz bir mahnı sözə fikir verirsiniz, musiqinin ritminə fikir verirsiniz, yoxsa öz xarakterinizə uyğun mahnılar seçirsiniz? Çünki bu da vacibdir. Hər bir insanın öz xarakterinə də uyğun bəzən seçirlər mahnılar, sözlər. Aha. Mikrofonumuz yanır mı? Bəli, bəli. Bəli, buyurun. Çünki musiqidə əsas birinci sözdür. Aha. Sonra musiqidir. Bəli. Bir də özümə uyğun mahnıları seçirəm. Səsimə uyğun. Elə mahnı var ki, elə mahnı var ki, adamın səsinə düşmür də. Amma mən öz səsimə uyğun mahnıları seçirəm. Yəni seçirsiniz. Bəli, bəli, seçirəm. Əsas yəni mənim üçün sözdür. Söz, nə sözdür, gözəl. Sonra musiqidir. Çox gözəl, şad oldum. Bugün də bizim söz ustadlarımız, gözəl şairələrimiz studiyamızda. Nəcibə xanım, buyurun, söz sizdədir. Xurama xanım, hər birimizin yəni bütün həyatı elə bu şeirlə, mahnı ilə keçir. Yəni əslində biz mahnıda bir zövq məsələsi var, yaxud poeziyada da bir zövq məsələsi var. Bəli. Və biz ruhən orada dincəlirik. Aha. İndi biz ruh adamlarıyıq. Xanım gözəl buyurdu. Amma əvvəlcə deyir söz, sonra mahnı. Və sözə bəstələnir mahnı. Amma çox əfsuslar olsun ki, bəzi vaxtı, bəzi bəstəkarlarımız var ki, əvvəlcə notu hazırlayır, sonra söz axtarır. Və deyir, filan belə bir notum var, belə bir mahnım var, sən mənə söz göndər. Aha. Bax, əslində o düzgün deyil. Və biz yazdığımız şeylərin hər birisi elə mahnı mətni kimidir. Yəni, əgər söz səni mahnıya cəlb eləyirsə, əsl bəstəkarı oradadır ki, o sözü... Aha. Bizim, məsəl üçün, yaxşı, mənəm deyən klasiklərimiz oldu, yaxşı şairlərimiz oldu ki, xəbər olmadan bir də görsən ki, bəstəkar şeir, şairlər, bəli, şeir bəstələyib deyib ki, sən filan şeirin xoşuma gəldi, mən mahnı bəstələdim. Deməli, orada tutum məsələsi var, zövq məsələsi var və bir də ki, istedad, yəni o işinin mahiyyətini bilmək, məharətlik var. Bəli. Və bu mənada elə başa düşürəm ki, mahnı ilə ümumiyyətlə poeziya ahəngdir. Bir-birindən çox doğmadır. Hı-hı. Əgər şeirdən mahnı doğulursa,
O daha gözəl zövq oxşuyur. Nəinki mahnıdan şeir doğula. Əlbəttə, bu özü bəhsətdiyi yaradır. Mən üzr istəyirəm. Elə başa düşürəm ki, xanım da Gülmüğənli kimi məni düzgün anlayar. Və bəstəkar o ki, mənə zəng edib ki, xahiş edirəm, mənim belə bir bu mətndə mənə şeir yaz. Deyirəm, valla mən... Onu belə, mən yaza bilmərəm. Sarışla mən şeir yaza bilmərəm. Ya, o şeir Allahın bir vergisidir ki, gələ mənə və mən onu, o gün sənin zövqə oxşuyursa, bəstəl o qədər, nə qədər şeir göndə, dedi, yox, mənim notuma sığmır. Dün qardaş, onda mən itiyorum. Ola bilər ki, onlar bəstəkar, yəni həvəskar bəstəkarlar da var. Necə ki, həvəskar şairlər olduğu kimi. O həvəskar bəstəkar. Əslində qalsa, şeirdə mətin, yəni o yazılan mətin olur. Necə ki, şeiri ki, bəzən bir gözəl şeirlər səsləndirir, baxırsan, insan ürəyini yax kimi yayılır. Elə deyil mi, Arzu xanım? Mən səhv eləmirəmsə, siz həm də şeirlərinizi, bir çox bəstələriniz də var, mahnılar da bəstələnib. Elə deyil mi? Tamamilə bizim bu ilk görüşümüzdür. Bəli. Amma mütəmadi bizim verilişlərimizə dəvət edəcəm. Gözəl şeirlərinizlə. Çox sağ olun, təşəkkür edirəm. Bəstələrim deyəndə belə deyək də, yəni mənim mahnılarıma sadəcə olaraq, daha doğrusu sizin sözlərimə, bəli, mahnılar bəstələnib, bir neçə bəstəkarlarla işləmişəm. Əvvəlcə elə bir ki, Feyziyeva Səadət bəstəkar var idi. O məndən xahiş elədi ki, Azərbaycanın 10 ədəd elə bir ki, xalq muğamını rus dilinə tərcümə edeyim. O elə bir ki, həm ingilis dilinə, həm də siz tərcüməçisiniz. Bəli, həm ingilis dilinə, həm də rus dilinə tərcümə istəmişdi ki, onu sonra o elə bir ki, çapdan çıxarsın o şəkildə muğamlarımız, yəni ki, xalq mahnılarımız daha doğrusu, xalq mahnılarımızın rus dilində tərcüməsi olsun. İngilis dilinə tərcümə etdirmişdi. Nə gözəl. Sonra bəli, işlə əlaqədar olaraq Səadət xanım İngiltərəyə köçdü. Hal-hazırda London şəhərində yaşayır. Orada elə bir ki, müəyyən səbəblərdən rus dilinə deyil, orada icazə verməyiblər, ingilis dilinə çevirdi, çevrilmiş yəni variantını, sonra jurnalda çap elədi. Amma mən o çevirdiyim, yəni ki, hansı ki, xalq mahnılarını rus dilinə çevirmişəm, elə bir ki, belə deyim də, dilçilər filologlar tərəfindən çox bəyənilmişdi, özü də mənə dedi, Elmir Akademiyasına yoxlatdırmışdı onları. Və mənə xəbər elədi ki, yəni çox gözəl tərcümə çıxıb. Təşəkkürlər. Ona görə də mən inşallah gələcəkdə çalışacağam ki, o itməsin və mən onları çapdan çıxardım. İnşallah. İnşallah. Nəcibə xanım demişkən, rəhmətli Nailə Mirməmmədli ilə Allah rəhmət etsin, gözəl bəstəkarınıza. Bəli, Azərbaycan çox böyük bəstəkar, dəyərli, çox savadlı, həddindən artıq bir insan itirdi. Nəcibə xanım deyir, şeirə elə bir ki, söz yazmaq. Biz ondan adətən elə işləmişik, belə deyim, yəni, bir də görürdün ki, zəng eləyirdi ki, tutalım, filan mövzuda, filan hecada mənə şeir lazımdır, tez ol, 5 dəqiqə onu yaz, mənə göndər. Gəl indi 5 dəqiqə onu yaz, göndər. Olur ki, yəni 5 dəqiqə, belə deyil ki. Nailə xanım gözəl bəstəkardan, belə də olabilir. O deyirdi ki, yəni, belə mahnı artıq, o da bəstəkardır, ona da gəlir. Ona da şair kimi bədahətən, bəh gəlib, onun da bəh gəlib. Məsəl üçün deyək ki, musiqi bəstələyib, indi buna şeir lazımdır, tutalım ki. Hə, yazırdı ki, tez, yəni deyirdi ki, pis çıxmasın o mənədə tərif kimi yox. Yəni ki, hər şair onu bacara bilmir də tez. Bəli, çünki onların da vaxtı var. Həm də lazım olan hecada. Həm lazım olan hecada. Günəşli yatağında partlayış oldu. Rəhmətli neftçilər, demək, orada neftçilərimiz həyatını itirdilər. Həmin an mən məktəbdə idim, məktəbə yoxlama gəlmişdi. Demək, artıq özdə elə bir insan idi ki, harada nə bir, deyək ki, bir pis hadisəmi, xalqın başına gələn hər hansı bir negativ hadisəni, sırası o barədə musiqi yazırdı, yəni saxlamaq məqsədindən də. Zəng elədi ki, tez mənə neftçilər haqqında, yəni ki, yaz. Yəni siz nə zaman sifariş edirdi, həmin o istədiyi arzunu həyata keçirirdiniz? O adətən, yəni deyirəm ki, belə işləmişik, musiqini yaradıb, sonra mənə zəng eləyib ki, sözləri göndər. Bəs bayaqlar Nəcibə xanım dedi ki, yəni musiqini bəzən olur ki, isə şairələr. Bilirsiniz, Nəcibə xanım. O necə olur ki, onu da alınmır, siz də alınır. Bilirsiniz, yox, elə deyil. Bilmirəm, o, valla, mən deyə bilmərəm. Yəni, bu da Allahın bir, bəlkə də çox böyük lütfüdür ki, Allah onu mənə göndərib. Mən buna görə Allahıma çox-çox təşəkkürlər edirəm. Hətta mən 30 yaşıma qədər heç vaxt əlmə yazmışam məktəb vaxtı. 30 yaşıma qədər mən əlmə qələm alıb şeir yazmamışam. Necə oldu bu şeir yazmaq sizdə yarandı? Və hiss elədiniz onu? Biz siz əmim şair olub, dayılarım şeir yazan olub. İrsidir də, irsidir. Sadəcə olaraq müəyyən vaxtdan sonra məndə də nə fikirləşmişəm, Xuraman xanım? Düşünürdüm ki, yəni insan həyata bir dəfə gəlir də. Yaxşı bir iz qoyaq gedək. Hər zaman üzümə Allah'a dur, deyirdim ki, ilahi mənə elə bir bacarıq ver, elə bir yol aç mənə üçün ki,
Yani ben de bu dünyadan köçüb gedəndə, yaxşı bir insan dünyaya izni. Bir dəfə gəlir, bir dəfə gedir. Heç olmasa arxamca məni bir xatırlayanlar olsun da, yaxşı mənada xatırlayanlar, xalqıma necə, nə ilə isə bir xeyir verim gedim. Bilirsiniz necədir? Nə ilə, bu da sözlə. Düzdür, o sözlə də yaxşıdır. O Tanrının hər bir insana verdiyi bir istedad var. Sadəcə biz bunu, yəni biz necədə uşaq vaxtı insanlar, valideynlər uşaqları ilə mütəmadi, yəni təmasda olanda nə mənada onların fikirlərini bilsə, əlbəttə ki, onların şair olduğu da, gələcəkdə mahnı oxuya da biləcəyi bilə bilərdi, deyilmi? Biz bu haqda danışacağıq, amma reklamlardan sonra. Bəli, əzizlərimiz, əziz izləyicilərimiz, bilirsiniz ki, bizim verilişimizə Milan Hospitalın baş sponsorluğu ilə baxırsınız. Odur ki, səhətinizdə hər hansı bir probleminiz varsa, baş ağrı, hormonal dəyişikliyi, halsızlıq, Parkinson xəstəliyi, enyroz xəstəliyi, depressiya düşmüsünüzsə, nə edim, necə edim demirsiniz. Milan Hospitalda robot test aparatında testdən keçirsiniz və tez bir zamanda bütün xəstəliklərin aradan qaldırılmasına kömək edən və Azərbaycanda yeganə olan Milan Hospitalda robot test aparatı var. Təşəkkür edirəm Milan Hospitalın rəhbərlərinə, Xuraman xanımlar üçün, xanıma ki, bax, bu cür bizim insanlarımıza şərait yaradıblar. Bizim baş sponsorumuza minnətdaram və digər sponsorumuz isə ekranda gördüyünüz nömrələrimizdən əlaqə saxlayırsınız. Detox dezinfeksiya məhsulları Azərbaycanda nömrə 1-dir. Və biz bugün virusun sürətlə yayıldığı bir dövrdə nə etməliyik? Tətbiq olunan qaydalara hər birimiz düzgün əməl etməliyik və bu məhsullardan alıb virusdan da tez bir zamanda qurtula bilərik. Bunun üçün nə etməliyik? Ekranda gördüyünüz nömrələrimizlə əlaqə saxlayırsınız və bu məhsulları çatdırılacaq. Yəni çatdırılma pulsuzdur. Odur ki, əzizlərimiz təbii ki, hər birimiz istəyir ki, bütün məhsullar keyfiyyətli olsun, aldığımız bütün məhsullar bizə və sağlamlığımıza zərər verməsin. Təşəkkür edirəm sponsorlarımıza. İndi isə reklamlar. Sevgilimi ıslatma gel, göl
Çok sağ olun. Yağış ama çok sevirəm yeri gelmişken. Yağış ben de yağışı çok sevirəm. Çok tezelenir. Ve torpaqdan bir güzel koku gelir o yağış yağarken. Bu mahnıya yeni bir klip çektirmişim. Xeyirli olsun. İnşallah tezliklə təqdim eləyəcəm. Xeyirli olsun, xeyirli olsun. Bəli, əzlərimiz, əziz izləyəcəyimiz gözəl sözlərinizə görə minnətdaram. Hal-hazırda bir SMS-imiz var. Bunu mütləq mən səsləndirməliyəm. Çox istəyirəm. Və bizim İgid oğlumuz ailəsilə bizi izləyir, qazimiz Ucar rayonu. Qazı Qumlaq kəndi, Buludov Nurlan. Nurlan, Allah sizi qorusun, sizi kimi igidlərimizi qorusun, vətənimizi, torpağımızı, dilimizi, dinimizi, bayrağımızı sevən igidlər var olasınız. Allah bütün qazilərimizin hər birinə şəfa versin, yaralı əsgərlərimiz tez bir zamanda sağalsın və bizi izləyib xoş sözlər yazdığınıza görə Allah sizi qorusun. Mən də sizi çox istəyirəm. Baxın, görün, mən nə qədər əsgərin bacısıyam. Allah sizi... Bir əsgərimiz yazıb ki, Xurama xanım, hər səhər bizi salamlayırsınız və inanın ki, biz sizi çox sevirik. Nəinki biz və bizim kimi çox insanlar sizin hərbinizdən fəxr edir vətənimizin igid oğulları. Və bugünkü mövzumuzla bağlı söhbətimizi qalın. Siz sevməyən kim olar, Ayxuram xanım? Bəli, çox sağ olun. Allah da sizi istəsin. Məni kim istəyir? İstəmir, amma yox, hamı çox istəyir. Yox, biri siz yətərdir. Aparıcının da, şairin də, ümumiyyətlə, hansı bir sahən adam olursan ol, o xalqa, o oxuculara, tamaşaçılara özünü istətməyin tamamilə başqa bir yolu var. Səmimi olmaq, xoş rəftar, üzündə o təbəssüm insanlara bir gözəl enerji verdiyi kimi də o enerji ilə də o insanları yaşatmaq qabiliyyəti var. Bayaqlar Arzu xanım çox gözəl bir fikir söylədi. Yəni sizin fikrinizə istinadən bu dünyadan biz heç nə aparmayacağıq. Nə var, nə dövlət, nə şan, nə şöhrət. Yalnız və yalnız əməllərimizlə, yaxşı və pis əməlimizi bu dünyadan aparacaq. Ona görə də çalışaq hər birimizə gözəl söz deməyi bacaraq və təbəssümlə malımızda mülkündən deyir zəkat verməyi. Bir də var sədəqə, gülüşünlə sədəqə verəsən. Bir istədim sər-sər şeir, poeziya söykənək Nəcibə xanım. Ha, sonra çox gözəl mövzumuzu söhbət edərik. Sözün düzü, yəni bilirsiniz nətərdir, istəmirdim üzdən şeir oxumağı mən sevən deyiləm. Fərqi nədir ki? Mən, özünüz yazmışsınız da. Mən bütün şeylərimi əzbərdən deməyi xoşlayıram. Nə gözəl. Amma özünüz də bilirsiniz ki, dəfələrlə sizin, nə bilim, 20 ilə yaxında sizin həmişə, sizin də Samir müəllimin də həmişə qonaq olmuşam. Ən çox da sizin, bilirsiniz nətərdir, bəzən deyirəm ki, ay Allah, məni yenidən yarat. Və Allah'a yalvarıram. İndi bilmirəm nə olacağımsa, amma Allah'la bir istər istəməz hər gün biz Allah'la söhbət edirik, təmas oluruq. Və deyirəm ki, ay Allah, məni yenidən yarad. Allah, başına dönüm, məni yenidən yarad. Ürəyimi yongarra, içinə biraz daşad, məni yenidən yarad. Səbrimi yuxumdan az, ruhumu dağa köklə, dərdimi gözümdən az, az başımı sözlə qat, məni yenidən yarad. Bir ocağam tüstüm yox, külüm gözümdən çıxıb, yalqız köçəm, dəstim yox, ömrümü kiməsə sat, məni yenidən yarad. Gözdə həsrətim ölüb, bəxtimə yağandaşam, mənə doyunca gülüb, dərdim üstə baş qoyad, məni yenidən yarad. Bir ömrəm nağılsız, ölmürəm öldürürlər, bir bəndənəm ağılsız, ya öldür, ya da yaşat, məni yenidən yarad. Nə gözəl, biri bravo. Biri şiddətərdir. Şair ömrü çox keşmekeşirdi, çox ağırdı. Əlbəttə. Yəni şair, həm də poeziya qadın olmaq özə bir çətin bir yoldur. İnanın, yəni mən bax bilirəm ki, xanım da sənət yolunu seçib, müğənnidir. O yolda da böyük bir, belə deyim, daşı kəsəli yollar var. Kələk ötürü də var, düz var. Bu qadın bir mübariz olmalıdır və yaxud da ki, hər şeyə, hər bir şeyə dözümlü olmalıdır ki, bu yolu geçsin. Çünki, bax, aha. Bəli, çünki bizim hər dəqiqə, bax, qadınıq, həm
ev məsələlərini həll edir, evdə problemlər yığıb, yığışma təmizlik, öz yerində evlat böyütmək, ər qulunda durmaq və yaxud da ki, sənətimizin arxasınca getmək. Bilirsiniz, bəzən elə bir yüklənirdik ki, müğənni biraz avazıyla başlayır, oxuyur orada, burada evin içində qabı yayıyor, oxuyur ondan, biraz özünü təsəlli tapır. Şahid öz şeyləri gəlir. Şahid de ki, zümzüm eləyə görsən ki, havası gəlir, ya biraz havalı kim olur özü, istər istəməz özünün orada köklüyür və o dərtlərin burulğanında özünü rahatlayır. Onunsa şairlər havalıdır. Şairin, yəni, əgər havası yoxdursa, Raman xanım, şairin havası yoxdursa, onun şairi yumma. Əsr şair elə bizim bir Nusa müəllim vardı. Şairlərlə dəliyin arasında bir azca məsafə var. O məsafəni ötdünsə, deməli, həqiqətən də şairsən. Amma əslində qalsa... Siz etmişsiniz? Mən ötüb keçmişəm. Bəs Arzu xanım, siz necə? Əslində qalsa, elə şairin gözəlliyi onun dəliyindədir. Şairin gözəlliyi onun ərköylündədir, kövvəliyindədir. Və o şeirə, sənətə... Təşəkkür edirəm. Həqiqətən də çox diqqət eləməsində və onu yaşatmağındadır. Çox gözəl və təşəkkür edirəm gözəl fikirlərinizə görə, Arzu xanım. Mən də demək Xuraman xanım, Nəcibə xanım çox doğru buyurdu. Mən hər zaman deyirəm ki, mənə elə gəlir ki, mən hərdən deyilərə çox dəliqanlısan, odlalovlusan, birdən coşursan, birdən sakitləşirsən. Deyirəm, ay cəmat, şairəm də. Yəni, mənə elə gəlir ki, normal insan pis çıxmasın, şairlərin xəttinə dəyməsin. Pis mənada normal insan yəni, demirəm də. Yəni, mən elə gəlir ki, normal insan şeir yaza bilməz. Bəli, şeir yazmaq üçün harca bir balaca. Bir balaca Nəcibə xanım demişkən, dəli sov olmaq lazımdır. Mən sizin sözünüzə qüvvət, siz qazinin orada demək, mesajını oxudunuz. Bir çox əsgərimiz də var, qoy onu da oxuyum, onun sözünü şeyimiz. Bəli, bizim igidlərimiz Allah sizi qorusun və sevə-sevə bizə SMS-lərimizi, mənim vətəndaşlıq borcumdur ki, sizin bu gözəl sözlərinizi mən səsləndirir, məni sevənlər, hər birinizə can sağlığı arzulur, mən də sizi sevirəm. Sizi çox sevirik, var olun, həmişə döyüşçülərə diqqətiniz üçün minnətdaram. Sizə yazan Qazax rayon quşçu. Ayrım kəndindən görüşçü Həsənov Nicatdır. Allah sizi qorusun, mənim əzizlərim, yaxşı ki varsınız. Biz sizlə hər zaman fəxr edirik, mənim igidlərim, Azərbaycanımızın igid oğulları. Bəli, buyurun. Biz də salamlarımızı göndəririk, həm bütün qazilərimizə. Bəli, yəni ki, öz növbəmdə onu qeyd eləmək, xüsusi qeyd eləmək istəyirəm ki, millət olaraq onlara çox borcluyuq. Qarabağımızı, can parçamızı bizə qaytardılar. Yenə deyirəm, yatıb yuxuda görmədiyi şeyi bizə qaytardılar. Yəni bizə Yəni, o sevinci yaşatdılar, xoş, buyurun. Xoş bizə ki, bəli, biz bəli. Gördük bunu. İcazənizlə, Xuraman xanım, mənim də neçə isim rəhbəri olduğum bir yəni, şagirdim cəhbə bölgəsində qələbədən bir ay sonra qazi oldu. İcazənizlə, mən o uşağı buradan salamlamaq istəyirəm. Əlbəttə, Asif, biz də salamlayırıq. Biz də salamlayırıq. Bütün qazilərlə, bütün əsgərlərlə, o cümlədən sənlə, oğlum, fəxr edirəm. Yəni ki, sabah inşallah yanına gələcəm. Talıblı Asif Sultanağa oğlu. Buradan salamlayıram. Biz də salamlayırıq. Bəli, salamlayırıq. Çox sağ olun. Və icazə versəniz, yəni buyurun. Bu döyüşçülərimizin, bu qələbəmizin, bu qazilərimizin şərəfinə yəni yazdığım şeiri diqqətinizə çatdırardım. Buyurun. Şanlı zəfər. Bu həyatın keşməkeşi yolunda büdrədin də, yıxıldın da, durdun da. Çox ağladın, çox əzildin qanınla. Azad demokratik ölkə oldun da. Canından can qopardılar yağlar. Qanın axdı, can vermədin, dirçəldin. Düz 30 il zərrə-zərrə böyüdün. Haqq uğrunda böyük döyüşə girdin. Nərə çəkdi babəklərin, nəbilər. Sanki qeybdən dirilib gəlmişdilər. Sanki bu torpağa çətin dar gündə dayaq lazım olduğunu bilmişdilər. Səs elədi toplar, tanklar, tüfənglər. Pua uçlu düşmən lərzəyə gəldi. Sinəsinə axan şəhid qanları, yurdumun qəlbini yenə də dəldi. Yenə əyilmədi, yenə sınmadı. İgidlərin görüb məğrurca durdu. Bəşər tarixində yeni bir Azərbaycan sanki o yenidən anadan oldu. Qaldı yaddaşlarda əzəməti ilə. Bu tarixi şəhidlər qanla yazdı. Nə qədər danışsaq, nə qədər desək, yurdun şəhidindən yenə də azdı. Mübarəkdir şanlı zəfər tarixin. Günövrəsi şəhid qanı diyarım. Sən xoşbəxtsən, çünki qanla qorunur azadlığın, şərəfin, namus arın.
Çox sağ olun, gözəl şeyinizə görə Allah bizim yiğidlərimizi qorusun. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məkanları nurlu olsun, hər birinin qarşısında baş əyirəm, şəhid ailələrinə səbir diləyirəm və bizim qazilərimiz, SMS-lərini çoxdur, hamınıza can sağlığı arzu edirəm, Kənan, Səna, Səxavət və Muxtar, hər birinizə can sağlığı arzu edirəm, bizi izləyən Müşfiq var hal-hazırda, onu da salamlayıram və bu gözəl yiğidlərimizin sevdiyi bir ifa gələcək, Könül xanımdan gəlmədi mahnısı, gəlsin ifamız. Thank you.
edirəm. Güzel. Çok güzel, çok güzel. Çok güzel, çok sevdiğim bir ifa, minnettarım. Ve bizim həmişə mütəmadi olarak verişimizə qazilərimiz də gəldi ve Könül xanımın bu ifasını elə bu dəqiqə bax, Kənan da, Sənan da yazdı ki, çok sağ olsun. Bu mahnı değerli sənətkarımız Qədir Qızıl Səsindir. Bəli, Qədir Məlik. Onun repertuarından sevdiyim mahnıdır, gözəl bir mahnıdır. Tam onu sevdiyim, ama siz de gözəl. Mahnının həm sözleri de gözəldir, musiqisi de gözəldir. Allah heç kəsin gözünü yolda qoymasın. Heç kimin, amin. Bütün sevənləri qovuşdursun. Ama gözəl ifa elədi, doğrudan da gözəl ifa elədi. Teşekkür ederim. Bir de alqışlar gəlsin. Bu gözəl ifaya göre gənc olmasına bakmayarak her birimizin sevimlisidir Könül xanım. Bu sənətdə sizə uğurlar arzu edirəm. Bax, Xurama xanım, icazə verin, o şəkildən baxıb bağlarım deyəndə mən yadıma bir şeirim düşdü. Bədahətən gəldi bu dəli şeirlərindən də gəldi. Yaman sənsizləşdim yenə bu axşam. Yazı həsrət qalan çiçəklər kimi, ömür karvanımız geriyə dönə, düzülək gül üstə ləçəklər kimi. Yaman sənsizləşdim bilmədim nədən, həsrət baxışımı küçürü sandım. Sıxılmaq istədim köksünə birdən, əksini sinəmə sıxıb dayandım. Ya xəyal dünyasında dolaşıb azdım, sızladı ürəyim, axdı gözyaşım. Bir anlıq, bir anlıq sinəndə yuxuya getdim. Baxdım ki, şəkilinə sökənib başım. Bax, o şeirim yadıma düşdü. Şəkilinə baxıb ağlaram. Və mən də deyirəm, bir anlıq şəkilinə sığındım. Baxdım ki, elə bildim sinənə sığınmışam. Amma baxdım ki, şəkilinə sığınmışam. Allah heç kim o günə qoymasın. Amin, o heç yerində. Amma hər an, görürsünüz, bax bu həyatdır. Hər bir insanın içinde bir mahnıdır, stil var. Bəli, bax, bir-birini gör, necə gözəl tənzim bir, necə gözəl bir-birini oxşardıq. Sözlə, musiqi bir-birini tamamladı. Bəli, bəli, bax, sizin dediyiniz bir yaxı, bəli. Bəyaxı söz. Buyurun Arzu xanım, siz de işidək. Nəcbə xanım, yəni deyirsiniz ki, kaş ki geri qayıtsın, həminki günlər olsun, belə deyək, zaman dayansın. Amma çox təəssüflər olsun ki, zamanımız dayanmır. Sürətlə gedir. Bəli, hər an. Zamandır, yəni el olur ki, gözündə görsənmir necə keçdi. Zamandır, el olur ki, düşünür ki, yəni niyə irəliləmir görəsən. Nə isə gözləyiriksə zaman keçmək bilməz. Bəli. Amma nə isə gözləmiriksə, adi həyat yaşayırıqsa zaman elə keçir ki, heç bilmirik ki, hardan gəldi, hardan getdi. Bu barədə bir, yəni insanlara müraciət kimi bir şeirim var, gözləməyən zamandır. İcazənizlə onu demək istəyərdim. Tələsin ey insanlar, həyat yaman nadandır. Arzular üçün tələsin, onlar yarım qalandır. Nə qədər lazım olsa biz gözləyə bilərik. Bircə həqiqət var ki, gözləməyən zamandır. Amandır ey Allahım, yalvarıram amandır. Könül evim viranə, fikirlərim talandır. Tutduğum niyyətlərim, xəyallarım gözləyir. Lakin bizə əyandır, gözləməyən zamandır. Özünü alvayaq. Güya dünya qanandır. Onsuz bu fani dünya axı kimə qalandır? Heç olmasa sağ ikən ümidimiz yaşasın. Vaxt deyir, mən gözlərəm. Gözləməyən zamandır. Uzaqlara baxıram. Zirvələr qar, dumandır. Ümid sənsən Allahım. Bu sonuncu gümandır. Özün bu qədər ali ədaləti sevənsən. Səbr verib gözlədənsən. Gözləməyən zamandır. Bəli, gözləməyən zamandır, amma zamanımız gözəl keçir. Biz mənim üçün maraqlıdır. Baxın, hər birimiz xanımı, xanım olaraq da iş xanımıyıq. Yəni, evimizdə də, ailəmizdə də yəni, elə etməliyik ki, saatımızı, zamanımızı elə qurmalıyıq ki, hər şey rəvan olsun, elə deyil mi? Bax, mənim üçün maraqlıdır Arzu müəllimə. Həm müəlliməsiz, həm yəni şeirlər yazırsınız, tələbələriniz var. Bayaq bir söz dediniz, yaxşı yadıma düşdü, qoy o sözünüzün bir fikrimi deyim. Siz dediniz ki, mən özümdən sonra hər bir insanda var ki, yaxşı bir iz bıraxma. Əslində qalsa, evdən çıxarkən də evimizi yığışdırıq, dönüşümüz olmaya bilər, elə deyil mi? Biz bilmirik ki, bugün bəlkə mən sabah evə sağ salama çatmadım. Yəni, biz harda oluruqsa olaq, gözəl iz bıraxmalıyıq. Və siz dediniz ki, mən də Allaha dualar etdim ki, mən yaxşı bir, elə bir insan olum ki, məndən sonra biz izim qalsın. Baxın, siz özünüz müəlliməsiniz. Nə qədər uşaqlara əlinizə qələm alıb anı, beyni öyrədən müəllimlər deyilmi?
Xəstələnəndə uşaqların qeydinə qalan, məsələn, sinifdə müəllimələr deyilmi? Və yaxud da ki, bizim vətən, ana sevgisini öyrədən müəllimlər deyilmi? Siz onsuz da yaxşı bir iz buraxmışsınız. Bugün həkimlərdir, mühəndislərdir, müğənnilərdir. Yəni, onların savadı, nahdik, danışıq, nitqini öyrədilməsi hamısında sizin zəhmətiniz çoxdur. Onsuz da siz gözəl iz buraxırsınız, amma şiirlərinizlə yaddaşlarda qalmaq bambaşqa bir şeydir. Təşəkkür edirəm və bizim reklamlarımızın vaxtıdır. Minnətdarlığımızı bildirək, sonra söhbətimizə davam edəcək. Bəli, əzərimiz, əziz izləyicilərimiz, hər biriniz bilirsiniz ki, bugün xəstəliklər çoxalıb. Niyə? Çünki çoxlarımız mövsüm depressiyasına düşürük. Təbiətlə vəhdət olduğumuz üçün təbiət dəyişəndə orqanizmimizdə də çox dəyişikliklər baş verir. Baş ağrısı da yuxudan oyanan insanlarımız var ki, yuxudan oyanan kimi qida qəbul etməmişdən öncə ürək bulanma, halsızlıq, kəskin hərəkətlər, çoxlarımız danışmaq istəmirik. Ümumiyyətlə həyatdan təcrid olmuş kimi bəzən özümüzü hiss edirik. Bax bu anları yaşayırsınızsa mütləq Milan Hospitalda robot test aparatından bir test keçirin. Çünki hər bir insan 6 aydan bir check-up olunmalıdır. Daxili orqanlarımıza, xəstəliklər haqqında məlumatımızı bilək ki, tez bir zamanda bu xəstəliklərə qalib gəlir. Ona görə də Azərbaycanda yeganə olan Milan Hospitalda robot test aparatı var ki, dəqiq müayinə və müalicə edir və dərmansız müalicələrə üstünlük verir. Nə üçün? Çünki orqanizmimizdə dərmanlar, toksinlər və zərərli maddələr yığışır. Ona görə də nə etmək lazımdır? Robot test aparatına testdən keçmək lazımdır. Təşəkkür edirəm Milan Hospitala və digər sponsorumuz isə Detrox. Azərbaycanda elə bir məhsuldur ki, yeganə bir məhsuldur ki, çox keyfiyyətli məhsuldur. Bax, bu gördüyünüz Detrox dezinfeksiya məhsulları evimizdə, kompüterlərimizi, qapıların tutacaqlarıdır, televizorların təmizlənməsi üçün, yəni doğrudan da gözəl keyfiyyətli dezinfeksiya məhsuldur ki, bundan alıb yararlanmaq lazımdır. Əgər istəyirsinizsə sifariş etmək, ekranda gördüyünüz nömrələrimizlə əlaqə saxlayın və tez bir zamanda çatdıracaqlar ünvanınıza. Təşəkkür edirəm sponsorlarımıza, indi isə reklamlar. Sen soldun həsrətdən, heylə çaylə çay, mən
olsam kazanı duya Ama bir SMS var, bunu səsləndirməliyəm mütləq. Salam, sabahınız xeyir olsun. Dünya televiziyasını çox sevirik və səhər-səhər sizinlə proqram açmaq bizə xoşdur. Qonaqları salamlayıram. Könül xanımı xüsusi təşəkkür edirəm. Yağma yağış mahnısına görə, çünki məni kövrətdi, əhsən. Mən təqaüdə çıxmış müəlliməm, 42 il məktəbdə çalışmışam, xalq və bəstəkar mahnılarının vurğunuyam. Bir daha Könül xanıma təşəkkür edirəm. Naxçıvandan Babək rayonu Kültəpə kəndi Nadir müəllim yazıb. Nadir müəllim, salamlayıram sizi. Çox sağ olun, xoş sözlər yazmışsınız və bizi diqqətlə izləməkdə davam edin. Və bugün bir təqvimə də nəzər salaq. Hacı Zeynalabdin Tağıyevin yazıcı, yəni xeyriyyəçi. Hacı Zeynalabdin Tağıyevin və yazıcı hekayənin banisi Seyid Hüseynin doğum günüdür. Ruhları şad olsun söyləyirəm. Bələzlərimiz və nəzərinizə çatdırım ki, biz hər zaman həm musiqiyə söykənirik, həm poeziyadan danışırıq, həm maraqlı mövzu ətrafında, amma sağlamlığımız vacibdir. Ona görə də bugün biz
çox sevdiyimiz, dəyərli və bir çox ölkələrdə təhsil almış və təhsilini həqiqətən də nəticəsini, yəni doğrudan da bizə, yəni bizi izləyənlərə, mən onu demək istərdim ki, bax bugün minlərlə insan həmin o həkim haqqında xoş sözlər yazıblar və ona görə də biz istəyirik ki, tətbiq edəcək bugün Azərbaycanda təhsilini yəni davam etdirən həkimimiz, hansı ki bugün bizim studiyamızdadır. Gastroenteroloq, hepatoloq, endoskopist Quliyeva Nurani xanım bugün studiyamızdadır. Bugünkü mövzumuz nəzərinizə çatdırım ki, deməli, mədə xəstəliyində gastrit və eroziya, polip, yaralar, xoralar və daha nələr, nələr. Bugün bizim həkimimiz bugünkü verilişimizdən müəyyən suallarımızı cavablandıracaq. Bir daha xoş gəlmişsiniz, doktor, necəsiniz? Sağ olun. Baxın, ətrafınızda hamısı xanımlardır. Musiqi, poeziya, hər şey var bugün söhbətimizdə, sağlamlığımız da vacibdir. Çox xoş oldu mənim üçün də. Xoş gəlmişsiniz, doktorum. Və indi bilirəm ki, aramızda mədə ağrıyan hamımızda mədə ağrıyan, mədə problemi var. Və nə deyirsiniz, bugünkü mövzumuzla bağlı istərdik elə həkimimizə də həm söhbət olaq, ara sıra suallarınız olsa da həkimimizə, yəni, ünvanlaya bilərsiniz. Əslində, hər birimizdə o problemlər hər zaman olub və bizim mədə davam edir. Mən 2018-də də, 2019-da da mədə bağırsaq sistemindən çox çətin bir vəziyyətdə qaldım. Yəni, bağırsaq keçməzliyi və 2019-da da yenidən mədə ağrıları, bağırsaq ağrıları. Yəni, bu proses məndə yarandı və sağ olsun. Mən buradan bütün həkimlərimizə təşəkkür edirəm. Amma əslində, sağlamımızın keşiyində canınla, qanınla çox belə yüksək tərzdə, həyatını hətta belə o xəstənin yolunda qurban verən həkimlərimiz var ki, gözəl bir sağlamlıq mənə bəxş elədilər. Sağ olsunlar. Və onun üçün də sizin kimi həkimlə tanış olmamızı bizə daha belə önəmli oldu, xoş oldu. Buyur. Əslində bu ağrıları hər gün yaşayırıq. Elə yaşamamaq üçün etmək lazım Nəcibə xanım, həkimin məsləhətini dinləmək lazımdır. İnanın ki, odur ki, mən üçün o önəmlidir. Məsəl üçün həkimə getmək vaxtında. Biraz vaxtında. Biz istəyirik ki, ağırlaşaq, sonra gedək. Amma yox. İstəmirik, tənbəllik eləyirik. Tənbəllik eləyirik, hə, bu düzgün deyil. Ağırlaşmağı kim istəyir, Nəcibə xanım? Hamı istəyir ki, tez sağalsın. Odur ki, bugünkü mövzumuz var. Düzgün deyil, bəli. Çox gözəl fikir söylədiniz. Minnətdaram, çalışmaq lazım vaxtında. Vaxtında, bəli, bəli. Həkim məsləhətlərini eşitmək lazımdır. Buyurun, Nurayna doktor, bir daha xoş gəlmişsiniz. Və bugünkü mövzumuz qastritdən danışacağıq, xoralardan danışacağıq ki, hansı ki, sabah-sabah yuxudan oyanmışıq, qida qəbul etməmişdən öncə mədədə problemlər yaranır. Buyurun, fikirlərinizi alaq. Qastrit deyəndə həmişə qeyd edirik, bir sözün ki, axırına it atırılır, deməli, onun iltihabı prosesidir. Qastrit də mədənin iltihabı prosesidir. Bəli. Yəni, əslində, mədə özü həm içərisində turş mühit olan, həm özünün də divarlarını, belə deyim, bu turşudan qoruyan xüsusi mexanizmlərə malikdir. Yəni, müəyyən dərəcədə siz qidalama rejimində pozsaz, müəyyən hansısa dərman ziyan verici, belə deyim də, kimyəvi dərmanlar da qəbul eləsəz, mədə bunun öhdəsindən gəlir. Ancaq müəyyən bir mərhələ çatır ki, axır bu bariyer funksiyası dediyimiz, yəni mədə artıq özünü qoruya bilmir. Yəni, mukus təbəqəsi deyirik də, bir selikli təbəqə var mədənin içərisində və bu təbəqə zədələnəndə, bu təbəqə, belə deyim də, aralananda artıq ora bakteriyalar, orada istərsəməz, çünki qəbul elədiyimiz bütün qidaların içərisində nə qədər diqqət eləsək də müəyyən bakteriyalar, müəyyən toksik maddələr, zəhərli maddələr var. Hətta uduğumuz havada da belə ola bilər. Bəli, və bunlar da mədənin iltihabı prosesinə gətirir, çıxarır. Yəni, əslində, bəzən bu mərhələdə mədə ağrısı olmaya bilər. Ola bilər sadəcə şişkinlik, qaz əmələ gəlmək, yəni... Bəzən xəstələr deyir ki, bir tikə yeyirəm, elə bilirəm, bir qoyun yeyib durmuşam, o qədər tez doyuram və yaxud da səhər dururam, qarnımda belə bir problem yoxdur, düzdür, amma bir tikə yemək qəbul edirəm, qarnım çox şişir, doğrudan da izləyirik, yəni ölçür santimetrləndəki doğrudan böyümə var və yəni bu ilkin mərhələdə ən çox belə ya ürək bulanma və yaxud da qidadan sonra qaytarma. Bəzində fikir verilmir ki, acam yəqin ona görə ağrıyır mədəm, qida qəbulundan sonra keçir, amma əslində bu xoranın elə birinci əlamətidir. Yəni, əgər ac qarnı ağrılar yaranırsa və yaxud da qida qəbulundan 3-4 saat sonra ağrı yaranırsa, bəzəndə 12 bama barsa xoralar isə tamam fərqlidir. Gecə sizi yuxudan uyandırır. Gecə saat 3-də, 4-də durub nəsə atmaq, nəsə yemək ehtiyacı hiss eləyir. Çünki, belə deyim də, yaranın üstü açıqdır. Biz qida qəbulu ilə müəyyən onu seliklə bürüyüb, elə bir o yaranın üstün bir növ örtmüş kimi oluruq və bu bizim ağrılarımızı sakitləşdirir. Amma dediyim kimi, bu qastrit ilkin etapda, hətta biz endoskopiya müayinəsi zamanında sadəcə qızartı,
yaxud da mədən xüsusi büküşləri, xüsusi xovları var xırda. Hansı ki biz endoskopiya müayinəsi zamanı bunu 100 dəfə, 1000 dəfə böyüdüb baxa bilirik. Çünki bəzən xəstələrə müayinədən sonra disk verilir, xəstə gedir, baxır, gəlir ki, doktor mənim mədəm nə böyümüş, yaxud da orada nə böyük bir yaralar var imiş. Biz izah edirik ki, biz onu 100 dəfə, 1000 dəfə böyüdürük, ətraflı baxmaq üçün elə eləyirik. Bu etapda da mütləq qızartı, yüngül qızartı da ola bilər, xırda poliplər eroziya hətta. Eroziya da ola bilər. Eroziyalar, onlar artıq aydın görünür. Bir şey də qeyd edeyim ki, mütləq belə xəstələrə müayinə zamanı, yəni təkcə girib mədəni müayinə eləmək, orada yaranı, xoranı, eroziyanı görmək kifayət eləmir. Çünki bəzən eroziyalar deyim, yaxud da xoralar, hətta mədə xərçəngi də həmin formada başlaya bilir. Ona görə də müayinə zamanı mütləq mədə xorasının ətrafından biz biopsiya deyirik də, yəni bir xırda parçalar 3 dənə, 4 dənə götürüb mikroskopiya müayinəsinə göndəririk. Bax, çox gözəl vurğuladınız, mən də fikrimi deyim. Bəzən olur ki, siz deyirsiniz ki, xoraları dəqiqləşdirmək üçün, yəni poliplər də gələcəkdə xərçəng xəstəliyinə çevrilə bilər deyə bəli. Biz biopsiya alırıq. Ki, bu mütləq biz onu əkək, bilək ki, görək bunda xərçəngin əlaməti varmı və yaxud da ki, atipik hüceyrələr varmı? Yəni, bunu bilmək üçün. Amma baxın, hansı bir xəstəyə desən ki, səndən biopsiya deyəcək, nə danışırsan? Bəli, bəli. Doktor, yox, yox, mən qorxum, məndə deməli xərçəngdə, hətta depresiya da düşə bilər, hətta qaça da bilər. Bax, bunu izah edək. Biopsiya nə üçün lazımdır? Niyə biz nəyə görə biz istəyirik ki, biopsiya edək xəstəni? Buyurun. Dediyim kimi, bu xərçəngin ilkin əlaməti də ola bilər. Yəni bu mədə xərçəngi sizdə bu formada da başlaya bilər. Yox, biopsiya o demək deyil ki, sən xərçəngsən. Əlbəttə ki. Yəni biz biopsiyada iltihab hansı dərəcəyə qədərdir? Mədənin hansı qatına qədər iltihabı prosesi yayılıb? Yəni bu xora deşilməyə meyillidirmi? Deşiləcəkmi? Təhlükəlidirmi? Qanaxmaya meyillidirmi yoxsa yox? Daxili qanaxma da ola bilər, elə deyilmi? Çox olur. Yəni mədə xoralarının hətta belə deyim də, bəzən mədə xorasının ilkin diaqnostikası mədə qanaxması, fontan kimi qan qan aşağı olur, bilmirlər, amma sən demə daxili qanaxmalar da gedir. Bəli, mukozal qanaxma deyirik, yəni qansızma. Yəni selili qirşadan xırda-xırda qansızmalar şəklində olur, amma itirirsən, sən bu qanı mütəmadi olaraq itirirsən və nəcisin qara rəngdə olması. Xəstələr çox vaxt buna fikir vermirlər. Yediyimlə, hər hansı bir qida qəbul etmişəm, ona qədər də deyirlər, amma bu da yəni xırda-xırda qansızmanın əlamətidir ki, artıq bağırsağa gedib çatanda dəyişilir və qara nəcis formasında çıxır. Yəni, doğrudan da bir çox dediyim kimi, mədə, bağırsaq xoraları ilk dəfə gəlir bizə qanaxmayla. Yəni, bəzən biz bu xəstələri ultrasəs müayinəsinə də göndərəndə deyirlər, ultrasəs, o səhv yanaşma da var ki, elə bilirlər, ultrasəs müayinəsi xoranın diaqnostikasını qoyur. Xeyr, sadəcə biz bu həmin ağrılar, mədə ağrıları, qola, sol qola, bəzən tamamilə ürək xəstələrini, xəstəlikləri kimi. Kürəyə vurur, ürəyə yayılır. Həmin vaxt təzyiqdə qalxa bilər, təzyiqdə düşə bilər. Ona görə ultrasəs müayinəsini bu öd daşında da verə bilər, öd xəstəliklərində də verə bilər. Və yaxud da mədənin altında mədəaltı vəz dediyimiz, pankreas dediyimiz bir orqanımız var ki, bizim ən çox şəkər xəstələri pankreası, mədəaltı vəzini yaxşı tanıyırlar, çünki oradan ifraz olunur insulin. Onun da xəstəlikləri eyni əlamətləri verir. Mədə ağrısı, yəni xəstəliklə çox aydın şəkildə göstərir, ağrının yerin yayıldığı yerləri də yaxşı göstərir. Yəni, 3-4 dənə xəstəlik həmin əlamətə verə bilər. Sadəcə olaraq, hər belə deyim də, müraciət edən şəxsi biz endoskopiya müayinəsi eləmirik. İlk növbədə baxmalıyıq qan, göstərir, qan itirirmi? Qan itirirsə, deməli, hardasa bəlkə mədədə xora olub, deşilib, bir bunu müayinə eləyək ultrasəslə görək, deşilibsə, hava yayılıbmı? Yaxud da başqa bir xəstə, bəlkə öddaşı var, ona belə ağrı verir, niyə endoskopiya eləyək boşu-boşuna xəstəni? Yəni, bunların hamısı ardıcılıqla gedir və mədə xorası olsun, mədə iltihabı prosesi olsun. Ən çox qeyd edildiyim, bunları yaradan səbəb bakteriya dediyimiz, helikobakter pylori dediyimiz bir bakteriyadır. Bununla biz onsuz da rastlaşırıq. Belə deyim də, bizim əhalimizin 85-90%-ində bu bakteriya var. Amma hamıya əlamət vermir, hamıya şikayət vermir. Amma kimdəsə mədə xorası varsa, kimdəsə eroziya varsa. Ən qorxulusu da şikayət vermir məsələdə, Amma belə deyim də, hər aşkar olunan, bəzən deyil olur, bakteriyam çıxdı, müalicə elədim. Yəni, bunu hər adamda müalicə eləmək də lazım deyil. Biz keçən dəfə refluks xəstəliyinə danışdıq. Yəni, mədənin içərisindəki möhtəviyyatın qida borusuna tullanması dediyimiz bir haldır refluks. Məsələn, refluks xəstələrində bakteriyam müalicə eləmək lazım deyil. Çünki bu xəstənin əksinə biraz da artacaq şikayəti. Doğrudur. Turşuluq, çünki biz turşuluğu bərpa eləyəcəyik mədədə, o da biraz da yandıracaq qida borusunu.
Amma kimdə xora varsa, bunlar mütləq müalicə olmalıdır. Kimdə eroziya varsa, bunlarda bakteriya mütləq müalicə olmalıdır. Və kimin birinci dərəcəli qohumları, yəni anası, atası, bacısı, qardaşında mədə xorası və yaxud da mədə xərçəngi. Hətta mədə polipi. Bir də çox ki, bir irsi xəstəlik təşkil edir. İrsi yox, amma irsi meyillilik hardasa var. Yəni risk qrupu sayılırsınız. 100 nəfərə görə siz daha çox riskdə, riskə düşmüş sayılırsınız. Ona görə siz də bakteriya müalicə eləmək daha əlverişlidir. Çox gözəl suallarımızı cavablandırırsınız. Mən sizin sözünüzü kəsmək belə istəmirəm. Yəni bizim üçün vacib olan məsələlərə toxunuruq. Mədənin istəklikli qirşasının iltihabına danışıq, elə deyilmi? Bəzən olur ki, gastrit kəskin və xroniki də olur. Bəli, bəli. Bax, bu haqda danışaq. Kəskin gastrit, yəni kəskin iltihabı prosesi var. Endoskopiyada kəskin qızartılar görürsən, hətta sanki belə nəsə qida keçəndə belə özünlə yol qoyub, iz qoyub, belə bütün mədənin gedişi boyu qızartını görürsən. Yəni siz onu görürsünüz? Bəli, bəli. Hətta xırda qansızmaları görürük. Aha. Hətta çox vaxt bunlar kimdə ən çox olur belə qansızmalar? Ağrı kəsici çox qəbul edən xəstələrdə. Yəni öz başına çox qəbul və yaxud da görür artıq təsir eləmir. Məsələn, baş ağrısı dərmanı içir, görür təsir eləmir, dozasını artırır. Bunlar kəskin hətta qanaxma ilə gəlirlər çox vaxt. Biz də müayinə eləyən və yaxud da bəzi hormonal preparatlar var. Onu da çox görmüşük. Ən çox mədən yuxarı dib nahiyəsi deyirik. Orada nöqtəvari qansızmalar, qansızma ocaqları da görür. Həkim, üzr istəyirəm, bir sual verməsən. Mədədə o tez-tez həddən artıq quru gərmələri yaradan nədir? Yəni onlar mı da xoradan ya da başqa bir şeydən? Bəli, bəli, ola bilər. Çünki bu mədə xoralar peptik xora deyirik də biz əslində. Sadəcə anlaşılsın deyə mədə xorası deyirik. Peptik xora nədir? Pepsin dediyimiz maddə, hansı ki bizim əslində həzmimizdə iştirak eləyir. Hətta eşidirsiniz, əhali arasında da deyilir ki, mədəmin turşluğu, mədəm özü özün yeyir. Ac qaldım, mədəmin divarı yeyildi. Elə bilirsən ki, mədə özü özün yeyir. Bəli, amma əslində doğrudan da mədədə turş bir mühit var. Çox turşdur, yəni mədənin içərisi. Amma mədə dayanır buna, özünün bariyer funksiyası var. Hər hansı bir səbəbdən, hətta stres xoraları deyirik. Yəni, bir kəskin bir stres keçirib, bir avtoqəza olub və yaxud da hətta zəlzələdən çıxan xəstələrdə çox görüldü bunlar. Stres xoraları yaranır. Yəni, əvvəldən heç bir şey yox idi. Qorxu, əsəbdən. Bir stresdən xoralar yarandı. Hətta bunlar çox vaxt üzbəüz. Biz örtüşən yaxud da öpüşən xoralar deyilik bunlar. Yəni, mədənin həm qabaq divanda, həm arxa divanda eyni vaxtda xorallar yarana bilir. Dediyimiz o qaz əmələ gəlmədi, gəyirmədi. Bunlar da ən çox, məsələn, xora olduğu yerdə mədə başlayır ödəmləşməyə, şişir həmin nahiyyə. Ona görə də orada həzm prosesi, yəni ləngiyir. Məsələn, mədən çıxacağında xora varsa həmin nahiyyə daralır, belə deyim. İçərisində qida çox qalır və çox həzm prosesinə uğrayanda artıq vaxtında bağırsağa boşalmayanda da mədədə gərginlik, şişkinlik, qaz kimi özünü göstərir. Həkim tanıyır, Allah rəhmət etsin, Oğuzlu idi, çox gözəl bir, tez-tezə çıxış edirdi televiziyada, çox yaxşı bir həkim idi. Deyirdi ki, mədə deyirci bir yeşi deyir ki, elə ərizə gələn deyir, ora doluyasınız. Bilirsiniz, doğrudan da bax düz deyir həkim. Biz qidamıza fikir versək, Xuraman xanım və vaxtı-vaxtı rejim məsələsi də. Amma bəzən görsən ki, vaxt çatmır, yoltanı yenmədim, ev yoxdur, axşam gedib o qədər yeyirik ki, və mədə də doysun və biz də doyaq və o mədədə görürsün nə qədər ağırlar yaradırıq. Deməli, rejim birinci məsələdir. Birinci, Arzu xanım, siz necə rejimə itaət edirsiniz? Əməl edirsiniz mi? Mən yalan deyərəm o barədə, Xuraman xanım. Çünki mənim rejimə riayət etməyə, baxdım, bəlkə də bu, bilmirəm, bəhanəm ola bilər mənim, onu da boynuma alıram. Rəhmətli kimya müəllim mənə dedi, sən çox tənbəlsən, tənbəl olmasan gör nələr yaradardın. İndi biraz nə bilim, yəni sağlamlıq baxımından səhərlər hansısa bir saat, iki saat, yəni 4-5 min addım getməyə çalışıram ki, heç olmasa ən azından ayaqlarımız tutulmasın ağrı çəkidən dolayı. Amma həqiqətən məndə problemdir. Çəkini mütləq azaltmaq lazımdır. Həkim, məndə problemdir mədə, yəni söhbəti. Mən mütləq sizə müraciət edəcəm. Artıq nələrdənsə qorxmağa başladım. Yox, əsas qorxmaq üçün deyil. Məlumat üçün sadəcə. Məlumat üçün. Biz necədir? Bir var xəstəni müalicə edəsən, bir də var xəstəliyi müalicə edəsən. Tamamilə doğrudur. Yəni biz bir də ki, çox vaxtı özümüz gedirik, ağrı kəsici alırıq, mədəmiz ağrı keçdi və qidanı ən çox da axşam. Əslində qalsa, baxın, çox vaxtı mən özüm araşdırıram.
araştırmalarda baxıram ki, biz gedirik məclislərə, yaxud ad gününə, yemək yeyirik bolluca, sonra da meyvə yeyirik. Əslində qalsa bu düzgün deyil. Evet, birinci, meyvə yeməlidir, meyvə mədənin divarlarını yumşaldır, sonra yediyimiz qida mədə rahatlıqla həzm edir. Və düz mən həkim deyiləm, həkimsin yalnız bu sözləri demək, amma ki, məsələtlərimizi verməliyik. Bax, xroniki qastrit tədricən inkişaf edir, yoxsa necə? Bax, bunu da izah edək. Bəli, xroniki qastrit, kəskin qastriti danışdıq. Xroniki qastrit isə, doğrudan da bu bakteriyanın qaldığı, belə deyim də, bəlkə endoskopiya müayinəsi vaxtı da görülməyən, tam mədənin divarının altında. Yəni, yavaş belə deyim də, yavaş iltihabı proses gedir. Aha. Və bu getdikcə artıq mədə atrofik qastrit deyirik. Bu nə deməkdir? Yəni, artıq mədənin, belə deyim də, yamalı görünür, bəzi yerləri artıq ölür. Və bu xəstələrdə də birincisi bu da yenə atrofik qastrit kiməsə diaqnoz qoyulubsa, bu araşdırılmalıdır. Yenə. Çox gözəl. Xərçəng xəstəlikləri üçün araşdırılmalıdır. Biz necədir? Biz bir məlumat verək ki, bu mədədə istər xor olsun, istər xronik xəstəlik olsun, istər kəskin olsun, mədənin selikli qişasının iltihabı olsun, nə olur olsun, mədədə hər hansı bir, hətta nevroz, bəzi mədə mi nevroz da var ki, biraz əsəbləşən kimi artıq mədədə pristup verir. Və bunu nə demək istəyirəm? Sancılar baş verir. Hər bir insan mədəsində bir balaca ağrı hiss edən kimi mütləq həkimə müraciət edin. Ekranda gördüyümüz nömrələrimiz var və bu xərçəngə çevrilməsin. Kim nə deyir desin, mən özüm də araşdırmışam. Mədə xəstəlikləri xərçəngə gətirib çıxara bilər vaxtında, əgər müalicə etməsə. Və biopsiyadan da qorxmağa ehtiyac yoxdur. Çünki biopsiya sadəcə müəyyən, deməli, o xəstəliklər haqqında məlumat üçündür ki, dəqiq diaqnoz üçün. İndi isə bizim sponsorlarımızın vaxtı da Emil və mən istərdim ki, dəyərli izləyəcəyimiz, icazənizlə əziz qonaqlarımız, sponsorlarımıza bir təşəkkürümüzü bildirək, daha sonra söhbətimizi davam edəcək. Bəli, əzlərimiz, əziz izləyəcəyimiz, verilişimizin baş sponsoru Milan Hospitaldır. Baş ağrı, halsızlıq, diz oynaq ağrıları, bel ağrılarına, ümumiyyətlə, daxili orqanlarınıza hər hansı bir ağrınız varsa, mütləq Milan Hospitalda robot test aparatını check-up edə bilərsiniz. Çünki səhhətimizdə olan problemlər haqqında dəqiq diaqnoz və müalicədir. Hətta dərmansız müalicə etmək də mümkündür. Təşəkkür edirəm verilişimizin baş sponsoruna və digər sponsorumuz isə Azərbaycanda ən keyfiyyətli məhsul olan Detrox dezinfeksiya məhsullardır ki, hansı ki, ekranda da görürsünüz nömrələrimizi. Əgər istəyirsinizsə bu məhsullardan əldə etmək, nömrələrimizə müraciət edirsiniz, çatdırılmaq pulsuzdur. Və bu məhsullar həm əl üçündür, həm evimizdə olan əşyalarımızı, mebellərimizi, yumşaq mebel dəstlərini, hər bir şeyi, hətta xəstəxanalarda, yəni əməliyyat zamanı alətlər var ki, onların hər birini dezinfeksiya etməyə malikdir. Ona görə də ekranda gördüyünüz nömrələrimizə əlaqə saxlayıb sifariş edə bilərsiniz. İndi isə reklamlar. Bax, beləzlərimiz proqramımız davam edir və mən bir anons edim. Bizi izləyən izləyəcəyimizi daimi tamaşaçıların nəzərinə çatdıram ki, saat 11-də faydası var, mütləq izləyin. Həmkarım Elnarə Nəsrəddin qızının təqdimatında və 12 tamamda isə musiqili, əyləncəli, marifləndirici proqramımız olan Tam Səmimini Samir Bayramlının təqdimatında izləməyi də unutmayın. Və bir elan da deyim ki, sabah Masallı filialında xəstələrin qəbulu olacaq. Nurayna xanım xəstələri qəbul edəcək. Qaraciyər problemindən, qaraciyər eroziyasından, ümumiyyətlə mədə xəstəliklərinə, refluks xəstəliyinə əziyyət çəkirsinizsə və orqanizmizdə, daxili orqanınızda hər hansı bir probleminiz varsa, endoskopik yolla da və bizim həkimimiz Nurayna xanım sabahları deməli Masallı filialında olacaq. Siz də bunu qaçırtmayın və verişimizdə doğrudan da bugün poeziyada sökədik. Nəcbə xanım, bir şiirinizi dinləyək sər-sər. Çox sağ olun, Xurama xanım. İlk öncə istəyirəm bu kitabı sizə təqdim edəyəm. Bu bizim birinci vətən müharibəmiz, qəhrəman döyüşçüsü Faiq Mahmudovun həyatına, döyüş həyatına həsr olunubdur. Bu romanım sizə təqdim olunur və burada povest hekayələrim və esselərim. Çox gözəl. Bu da sizə təqdim olunur. Hamısını oxuyacaq. Çox sağ olun. Mən biləm, siz çox gözəl oxucusuz həm də. Təşəkkür. Və xanım bıyaq bir gözəl müğənnimiz yağışa görə bir mahnı oxudu. İstəyirəm, mən də bu şeiri oxuyam. Buyurun. Döyür pəncərəmi payız yağışı, dəli sevgimizin gözyaşı kimi, səni arzulayır kövrək baxışım, neçə min illərin sirdaşı kimi. Elə möhtacam ki, bax bu an sənə, qəlbimin ağrısını yağış da duyur, səngimək bilməyən bu yağış bəlkə, bəlkə sevgimizin günahını yuyur. Ya tut əllərimdən ürəyimizi, yağışın altında boşaldıb doyaq,
gizlədək yaxşıdan giləyimizi, özümüz sevgimizi, sevgimin günahını yox. Təşəkkür edirəm. Çox sağ olun Arzu xanım da siz də qısaca da bir bənd şeirimizə səsləndirək, sonra həkimimizə suallarımızı ünvanlayaq. Qadın haqqında bir şeir demək istəyirəm icazənizlə. Talelərə sevinç, dünyaya insan, sevgiyə gözəllik qatan qadındır. Onun üçün ailə çox müqəddəsdir. Hər dərdi içinə atan qadındır. Var dövlət, bərbəzək onun üçün heçdir. Həyatdan tək qayğı uman qadındır. Bircə ədəd çiçək versən sən ona, çiçəyi dünyalar sanan qadındır. Bəli, bəli. Övladın yolunda canını qoyan, rifahı uğrunda yanan qadındır. Ən əvvəl unutma, ey bəni Adəm. Unutma ki, sənin anan qadındır. Bəli, Allah bütün analarımızı qorusun. Baxın, ətrafımıza hamısı xanımlardır. Ay, maşallah. Buyurun, doktorum, yəni, sonda fikirlərinizi söyləyək. Baxın, əlamətlərindən danışdıq, xoralardan danışdıq, yaranmasından, müalicəsindən və səhər-səhər bizi izləyənlərin nə məsləhət görürsünüz? Nə yiyək, nə yemiyək? Buyurun. Doğrudan, ilk öncə mütləq mədə xəstəliklərindən, ümumiyyətlə, həzm prosesi qorumaq istəyirsinizsə, mütləq qidalma rejiminə əməl eləmək lazımdır. Yəni, çox istiotlu, çox ədviyyatlı, çox qazlı içkiyə, bəzən qazlı içkiləri bir müalicə kimi qəbul edirlər, amma tamamilə səhv fikirdir. Əksinə, biraz da qaz əmələ gəlməyi artırır, sadəcə siz onu hiss eləmirsiniz. Yəni, qidalama və öz başına dərman qəbulu, kimyəvi dərmanlardan, yəni, adi vitamin kimi qəbul eləməyin. Yəni, bundan sadə bir, hətta mədə ağrılarında da ağrı kəsici qəbul edilir, deyir ki, axı, ağrım keçdi. Bu, əslində, qüsurlu dövrandır. Yəni, dərman təsirindən sonra daha güclü ağrılar başlayacaq. Ona görə də biz istifadə edirik bioloji inteqrativ təbabət, bioloji tənzimləyici təbabət. Biz burada mədənin turşluğunu aşağı salan dərmanlar istifadə eləmirik. Çünki keçən verilişimizdə qeyd elədik, mədənin turşluğu aşağı düşəndə, əksinə bu daha böyük bir fəlakətdir. Çünki bakteriyaların hamısı üçün əlverişli şərait yaranır çoxalması üçün. Amma kimyəvi, belə deyim də, akademik təbabətdə istifadə elədiyimiz mədə turşluğunu aşağı salmaq üçün istifadə olunan dərmanlardan istifadə olunmur. Hal-hazırda sadəcə mədənin içərisindəki mühiti dəyişmək. Ümumiyyətlə, bədəndəki, bayaq da qeyd edirik, bir var xəstəni müalicə eləmək, bir var xəstəliyi müalicə eləmək. Əslində, mütləq xəstəni müalicə eləmək lazımdır. Yəni, bütün orqanizmə vahid bir sistem kimi yanaşmaq və bioloji inteqrativ təbabətdə ən çox istifadə edirik və ən çox yaxşı effekt görürük canlı bakteriyaları müalicə vaxtı istifadə eləməklə. Yəni, bir var bizim üçün ziyanlı bakteriyalar, bir də var xeyirli bakteriyalar. Məsələn, bizim normal mədə bağırsaq sistemimizdə 10^8, yəni milyonlar, milyardlarla bakteriya var, xeyirli bakteriyalar. Yəni, bunlar olmasa bizim həzm prosesimiz baş verə bilməz. Ona görə də biz də müalicədə buna əsaslanırıq və bu xeyirli bakteriyaları müalicə məqsədi ilə istifadə edirik və həm qida borusundan tutmuş, düz bağırsağa qədər bütün sehli qişalar, həm yaraları, həm eroziyaları, həm istər polip əmələ gəlmək olsun və yaxud da ailəsində, yenə deyirəm, qohumlarında xərçəng olan və yaxud da tez-tez, məsəl üçün bir xəstəmiz gəlib deyir ki, mənim atamda, anamda da həmişə çıxarılırdı, amma dayanmadan polip olurdu. Həmin xəstəyə girir ki, həmin xəstədə bəlkə 10 dənə polipi var, biri də artıq xərçəngə çevrilib. Yəni, bu polipə adi baxmaq olmaz. Xüsusilə də, əgər sizin qohumlarınızda belə bir ağlınızda, yaddaşınızda varsa, siz daha diqqətli olmalısınız özünüzə. Bayaq siz qeyd edirdiniz, mən də yenə xatırladım. Sabah bizim Bioloji Təbabət Klinikasının masalı filialında həm mədə bağırsaq xəstəliyə, həm qaraciyər xəstəliyə, həm də endoskopiya, kolonoskopiya müayinəsinə ehtiyacı olanlar müraciət edə bilər. Çox sağ olun, həkim. Təşəkkür edirəm, minnətdaram. Çox sağ olun, verilişimizə gəldiniz, dəvətimizi qəbul etdiniz. Bugün həm poeziya, həm musiqi, həm sağlamlıq üçü bir yerdə və gözəl xanımlarımızla. İcazə verin, bir təbrik göndərim. Buyurun. Bizim bir gözəl şairə xanımımız var, Xalidə xanım Nuray. O sizi də çox sevir, sizə xüsus salamların göndərdi. Sağ olsun, çox sağ olun. Və o, bu il İlin Vətənpərvər Şairi diplomuna layiq görülür. Nə gözəl, təbrik edirəm. Və doğrudan da hər bir şairimizin o içindəki o vətənpərvərlik onun müqəddəsliyidir. Bax, sizi dəli cəlçinə sevir və deyir, xüsusi salamlarımı çatırım, Xuraman Hanım. Nə gözəl, məni sevənlər, hər bir sevənlər də Allah qorusun. Çox sağ olun, təşəkkür edirəm və əzizlərimiz, əziz izləyicilərimiz, verilişimizin sponsorlarına da təşəkkür edirəm və geyinmə görə isə Salina mağazamıza və Lady Sharma təşəkkür edirəm. Əziz xanımlarımız, artıq bugündən mağazalarımız açılacaq və istədiyiniz geyimləri əldə edə bilərsiniz. Hər cür geyimlər var, sport stilində gündəlik və inanıram ki, bizim xanımlarımız, şarmlı xanımlarımız hər zaman geyimlərinə diqqət edəcəklər və istədiyi geyimləri əldə edərlər. Sonda isə onu demək istərdim ki, təbii ki, hər birimiz bilir,
bilirik ki, insan ömrü boyu Allah'ın ona verdiği ömrü xərcləyir. Ömrü illə hesablasaq, günləri, saatları, dəqiqələri, saniyələri yaşayırıq və yaşadığımız hər anın, hər saniyənin qədrini bilmək üçün nə etməliyik? Sağlam olmalıyıq, gözəl olmalıyıq, sevincli olmalıyıq, xoşbəxt olmalıyıq. Belə gözəl arzu istəyirlə sizdən ayrılıram, qismət olsa. Sabah da görüşünüzə gəlib, gün aydın deyəcəm. Sonda isə gözəl gənc müğənnimizin ifası ilə verilişimizi yekunlaşdırıq. Olan olup geçen keçi belkeden indi daha köbelmeyin yeri yok. Olan olup geçen keçi we